Səməd xanım, əvvəlcə dəqiqləşdirmək lazımdır ki, Bəxtiyar Ərsoy paşa kimdir? Bu artıq bilinir, əvvəllər gizlədilirdi. Bu artıq bilinir ki, deməli, 2-ci Qarabağ savaşı dövründə Azərbaycan da olmuş, Azərbaycan ordusuna, bizim zabitlərimizə öz hərbi məsləhətlərini vermiş, Türkiyə hərbi birliklərinin rəhbərliyində olan şəxsdir və bunu belə ifadə eləyək ki, Azərbaycanın İkinci Qarabağ savaşında hərbi uğurunda bu şəxsin və onun komandasının rolu var. Və biz minnətdarıq bu adama. Yaxşım eləyib, bizə kömək eləyib hərbi baxımdan. Öz bilikləri ilə, özünün təcrübəsi ilə, sınağın idarə olunmasındakı rolu ilə bizim hərbi uğurumuza kömək eləyib. Biz belə bir adama minnətdar olmalıyıq yoxsa yox. Biz hamımız, bütün azərbaycanlılar məncə biz ona minnətdar olmalıyıq və təsadüfi deyil ki, Bəxtiyar paşa Azərbaycanda çox sevilir. Bu Bəxtiyar paşanın şəxsiyyəti ilə bağlı. İndi isə institut haqqında mən deyim. Türkiyədən dəvət olunmuş generalların Azərbaycan ordusunda məsləhətçi kimi, müşavir kimi fəaliyyət göstərməsi bir ilk deyil. Mən hər kəsə xatırlatmaq istəyirəm ki, hələ 1992-ci ildə Əbülfəz Elçibəy hökuməti zamanı Yaşar paşa rəhmətlik Azərbaycan deməli ordusuna öz müsahib xidmətini göstərirdi. Prezident aparatında otururdu, amma orduya da öz hərbi məsləhətlərini verirdi. Onun Əbülfəz Elçibəy dəvət etmişdi və o tək deyildi. O zaman 130-140 arası Türkiyədən zabitlər gəlmişdi Azərbaycan ordusunun qurulmasına kömək etməkdən ötürü. Düzdür, ilkin mərhələdə o zamanki müdafiə naziri imkan vermədi. Həmin o Türkiyədən gəlmiş zabitlər Azərbaycan ordusunun quruluşuna kömək eləsinlər, amma sonradan artıq Nazir dəyişəndən sonra onlara imkan yaradıldı və mən bir dəfə bu barədə danışmışam. Şəxsən özüm rəhbərlik etmişəm. Biz seçmişik 7000 nəfər çağırışçını vermişik həmin Türkiyədən gəlmiş zabitlərə və onların rəhbərliyi ilə Azərbaycan üçün 14 tabur batalyon Komando tabırı hazırlanırdı və bu işə özüm şəxsən rəhbərlik edirdim və təlimi də keçirdi kim Türkiyədən gəlmiş sabitlər. Nəyə görə bunu edirdilər? Qaraqabax savaşında biz qələbə keçəcəyik. Yəni Türkiyənin bizə dəstəyi hər zaman olub. Mən bir dəfə bu barədə danışmışdım. Qısaca onu xatırlatmaq istəyirəm ki, Türkiyə Azərbaycan münasibətləri hökumətlər üstü münasibətdir. Necə ki 1918-ci ildə Azərbaycanda xalq cümhuriyyəti qurulanda hələ də Türkiyədə səltənət idi, Osmanlı idi, padşah idi, amma buna baxmayaraq Qafqaz İslam ordusu Bakının azad olunmasından ötəri bizə kömək edirdi. Eləcə də 91-ci ildə Azərbaycan müstəqilliyini bəyan edəndə 1-ci SSR hələ sağdır. Həmin o Rusiya, Ukrayna, Belarus SSR-inin dağılması ilə bağlı Belavej statistikini imzalamayıblar. 9 Noyabr 1991-ci ildə Məsud Yılmaz hökuməti Azərbaycanın müstəqilliyini tanıyır. Ondan sonra Elçibey hökumətində olanda indi məsələn çoxlarının yadında qalıb ki, Süleyman Dəmirəl o daxili iyun hadisələri ilə bağlı Əbülfəz Elçibeyə kömək elənməyib, o cümlədən Kəlbəcər işğal olunan zaman helikopterlər verməyib. Bunlar doğrudur. Amma Kəlbəcər işğal olunandan sonra Türkiyə Ermənistanla bütün qapılarını bağlayıb Ermənistanı blokadayə alıb Nə bu günə qədər də Ermənistanla Türk arasındakı münasibətlər niyə görə yoxdu? Kəlbəcərin işğalından başlayıb bu proses. Hələ Süleyman Dəmirəlin bizim tənqidli yanaşdığımız Süleyman Dəmirəlin hökuməti Azərbaycan torpaqları işğal olunduğuna görə Ermənistanı blokada edib, münasibətləri tamamilə kəsib, Türkiyənin münasibəti həmişə belə oldu. Bundan sonra da 2001-ci ildən bizim neft platformalarını İran təhdid eləyəndə yenə də Cəmal Türk şahinləri Bakıda dövrə vurub bizimlə birlikdə olduğunu göstərib. Bütün mərhələlərdə Türkiyə Azərbaycanın yeganə təbi müttəfiqidir. Könül istərdi ki, çox olardı. Bir olmazdı. Amma təəssüf ki, Türkiyə kimi bizimlə hərbi müttəfiqliy səviyyəsində Azərbaycanın müdafiəsində iştirak edilən ikinci dövlət yoxdur ətrafımızda. Və bütün tarix boyu bu belədir. Azərbaycanın tarixi boyu belədir və biz 2-ci Qarabağ müharibəsində də bunu gördük. Bu günlərdə də gördük, o barədə yəqin ki biz danışacağıq. Ona görə də Türkiyə ordusunun, Türkiyə zabitlərinin bizim ordumuza müşavir xidməti, məsləhətçi xidməti göstərməsindən nəyin ki kimsə narahat olmamalıdır. Buna sevinmək, məmnun olmaq, minnətdar olmaq lazımdır. Bizdən istədikləri bir şey yoxdur ki, bizdən qarşılığında heç nə istəmirlər ki Bizim ordumuzun ayaqda olmasını istəyirlər. Biz elə 92-ci ildə məsələn bizim hökumət niyə dəvət eləyirdik? Başqa kimi dəvət eləyəydik bəs. Bizə sıfırdan ordu qurmaq lazım idi. O zaman ki Rusiyada xidmət edilən Azərbaycanlı zabitlərin xeylisi cəlb olunmuşdu qeyrunun müxtəlif şəbəkələrinə. Təbii sonradan həyat müəlləşdirdi ki, onların hansı Azərbaycanı seçdi, hansı Rusiyanı seçdi. Çoxçu məmnunam ki, Azərbaycanı seçdi. Amma o zaman sıfırdan ordu yaratmalsan, kiminlə yaradacaqsan? Bizə Türkiyə qardaş olaraq sənə hazırdı kömək eləməyə. Necə ki, 2-ci Qarabağ savaşında da bu köməyi elədi. Mən bir məsələyə də toxunmaq istəyirəm. Sevinc xanım, mən iqtisai müzakirələrdə rast gəldim ki, bəzi adamlar ən müxtəlif mülahizələrlə, mən baxdım bir neçə nəfər özünü belə təqdim eləmişdi ki, Azərbaycanda yaşayan bəzi əsayili xalqların Mən xalqara mənsub olan şəxslərdir, bilmirəm, bəlkə də saxta profillərdir, İranla, Rusiyaya bağlı olanlardır. Amma bu məsələnin üstünə çəkmək istəmirəm. Bəxtiyar paşanın təyinatına neqativ münasibət göstərmişlər. Mən bu barədə danışmaq istəyirəm ki, əziz həmvətənlər, bizim etnik kimliyimizdən asılı olmayaraq, hamımız türk, talış, lezgi, avar, çuurd, tat, hamımız maraqlı olmalıyıq ki, Azərbaycanın güclü ordusu olsun. Eləmi? Burda biz maraqlıyırıqmı? Maraqlıyırıq. Biz maraqlı olmalıyıq ki, Azərbaycan ordusunda intizam olsun, korrupsiya olmasın, ierarxiya olsun və Azərbaycan ordusu qələbətli olsun. Allah eləməsin, ordu nə üçündür? Hansı bir savaşa girəndə itki verməsin. O itki az olacaqsa, o qələbət olacaqsa bizim hamzındır bu, eləmi? Ona görə də bu məsələdə hamı rəyini rahat tutsun. Hamı rəyini rahat tutsun. Bu bir ə eşit ki əməkdaşlıq deyil. Bu dövlətdən dövlətə əməkdaşlıqdır. Baxın, sizə bir nümunə verəcəm. ABŞ və Böyük Britaniyanın münasibətləri. ABŞ demokratik ölkədir. Bir gün alman köklü adam olur orada prezident, bir gün irland köklü adam olur orada prezident, bir gün ümumiyyətlə Afrika mənşəli şəxs olur orada prezident. Böyük Britaniyada artıq ora gəlib çıxıb ki, Hindistan mənşəli adam da orada hökumətin başçısı. Amma bu dövlətlər hər zaman hərbi olaraq müttəfiq idilər, yaxındılar. İndi mən soruşuram. Ən müxtəlif xalqlar hansı ki, Abışta və Böyük Britaniyada yaşayırlar. Onlar buna görə narahat olmalılar, yoxsa məmnun olmalılar ki, onların güclü orduları var, bu gündə dünyada bir nömrədirlər. Yəqin ki, məmnun dırlar. Mən rast gəlməmişəm ki, kimsə bundan narahat olsun. Bunu da açıq danışdım ki, heç kim narahat olmasın. Azərbaycan Türkiyə münasibətləri Dövlətlər arası münasibətlərdir. Bu fərdlər arası münasibət deyil və etnik birlikdə deyil bu. Burada artıq elə ola bilər ki, məsələn, vaxt olub ki, həmin bu e, belə deyək də e, Türk Dövlətlər Birliyi formalaşanda e, Türkiyəyə rəhbərlik ediyən şəxsin türk e, çökənli bir şəxs idi. Turqut Özal. O zaman deməli bu işlər qurulub. Sabah yerə də, də ola bilər. Azərbaycan da ola bilər. Azərbaycan demokratiya olacaq. Azərbaycana Rəhbərliyi elən şəxs elə bir zaman gəlib çıxa bilər ki, Azərbaycanlılar məsələn taxt ki, ləzgi, talış, taat, kürd və digər asayılı xalqların nümayəndəsini özünə rəhbər seçərlər. Bu heç nəyi dəyişməməli idi. O cümlədən Türkiyədə bu məsələdə biz dövlət marağından çıxış eləməli və sevinməli ki, Azərbaycan Türkiyə münasibətləri hərbi baxımdan möhkəmlənir. Bizim bir nüfuzlu hərbi müttəfiqimiz heç olmasa bu çətin dünyada var. Biz çox çətin coğrafiyada yaşayırıq və belə bir çətin coğrafiyada bizim Türkiyə kimi hərbi müttəfiqimizin olmağı ilə siyasi mülahizələrdən asılı olmayaraq, siyasi mənsubiyyət, dini mənsubiyyət, etnik mənsubiyyət bütün başqa mənsubiyyətlərdən asılı olmayaraq biz hamımız bundan rahatlı ol, rahat olmalıyıq. Bu məsələdən məmnun olmalıyıq. Çünki nəticə ətibarilə Azərbaycan ordusunun güclənməsindən, Azərbaycan ordusunun içindəki Rusiya şəbəkəsinin çöktürülməsindən, Azərbaycan ordusunda korrupsiyanın ən azı azaldılmasından söhbət gedəcək. İntizamın və döyüş qabiliyyətinin artmağından söhbət gedəcək. Hər halda ona şübhələnmirsiniz ki, Bəxtiyarpaşa gəlib kimlərlənsə bir yerdə burada korrupsiya əməlləri həyata keçirildəcək. Hansısa silah alışından, satışından atqat götürəcək. Yoxdur Türkiyə ordusunda belə bir fenomen. O bizə məxsusdur. Biz də köməkləşib onu aradan qaldırmalıyıq. Ona görə də istəyirəm ki, əziz həvətlər, bu məsələdə hamının ürəyi saxta olsun. Bu Azərbaycanın maraqlarına olan uyğun olan bir addımdır. Azərbaycan hakimiyyəti çox nadir hallarda Azərbaycanın maraqlarına uyğun addım atır. Hesab eləyək ki, bu da həmin o nadir hallardan biridir ki, 2-ci Qarabağ savaşı günlərində və ondan sonrakı günlərdə Azərbaycan və Türkiyə ordusu arasında ciddi yaxınlaşma prosesi gedir və bu prosesdən biz hamımız məmnun olmalıyıq.